Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Əsas prospekt yola yaxın, 2 mərtəbəli 4 otaqlı paket sənədli həyət evi təqdim edirəm. Evimizin təqdimatına evin daxilindən başlamaq istədim. Videonun irəliləyən dəqiqələrində evin xarici görünüşünü də sizlərə təqdim edəcəm. Hal-hazırda evin qonaq otağını təqdim edirəm sizlərə. Qonaq otağının arxa tərəfində evin mətbəxi yerləşir və dəhlizin sonunda evin birinci mərtəbəsinin hamam otağı yerləşir. Qalxaq, evin ikinci mərtəbəsini təqdim edim. İkincisi haqqında məlumat verim. Quruq qoşadaşla tikilib, bünövrəsi karkaz betondur. Mərtəbə arası betondur. Sənədi tam qaydasındadır. Notarial alqı-satqı olunacaq sənədi var, paket sənədlidir. İkinci mərtəbədəyəm. İkinci mərtəbənin dəhlizini təqdim edirəm. Keçək yataq otaqlarını təqdim edim sizlərə. İlkin olaraq 115 min manata deyilir. Real müştərilərə endirim olunacaq. Bu otaqdan eyvana çıxış nəzərdə tutulub və burada yerləşir evin ikinci yataq otağı və sonuncu üçüncü yataq otağını təqdim edirəm. Evin yerləşmə yeri Masazır qəsəbəsində yerləşir. Əsas prospekt yola çox yaxın məsafədə inşa edilibdir. Evin xarici görünüşünü təqdim edirəm hal-hazırda sizlərə. Küçədən görünüşü bu formadadır. Keçək evin həyəti ilə tanış edim sizləri. Evin giriş qapısından, həyətin giriş qapısından daxil olanda evin belə bir həyəti var. Bu hissəyə tam sərbəst şəkildə iki maşın daxil etmək olur və evin qarşı tərəfində kiçik də olsa belə bir həyəti var və evin həyətdən xarici görünüşünü təqdim edirəm sizlərə. Bu evlə əlaqə saxlamaq istəyənlər videonun başlıq bölümündəki nömrə ilə əlaqə saxlaya bilərlər.